Kətdə doğulmuşam, kətdə böyümüşəm, təqaüdçü adamam, elə təsərrüfatla məşğulam. Bizim bu kəndimizdə böyük gözəl ağsaqqallar olub, kəndimizin gözəl özünə aid adət-ənənələri olub. Müəyyən hallarda görürəm ki, orada doğulan, böyüyən uşaqlar, hərəsi bir tərəfdə, bir mühitdə böyüyən uşaqlar indi burada o adət-ənənəni biz onlara adaptasiya eləməliyik. Biz ağsaqqalların borcu odur ki, o gəncləri bu kəndə fəallaşdıraq, bu kənddə onların məskunlaşması, qalması, işləməsi, zəhmətə alışması bizim böyük borcumuzdur.